Bura İmişlilərin Kürmamıtlı kəndidir. Biz hal-hazırda gəlmişik təbiətin qoynuna. Göldə balıq saxlanılır. Seymur Kubiyevin balıqlarıdır. Gəlmişik bura. Və burada belə bir mənzərə ilə rastlaşdıq ki, məsəl üçün göbələk. Mən gözləmirdim, gün çıxanda göbələklər çıxır əslində. Amma biz göbələklərlə rastlaşıb bir topa yığmışıq. Hal-hazırda göbələklər gözə çıxır. Budur, bu təbii göbələklərdir. Bunlar, yəni bazarda satılandan diyor, bunlar təbii göbələklərdir hamısı. İndi bax, mən bunları yığıram. Axşam iftar süfrəsində bunları bir-bir pişirib yiyəcəyik. Bu göbələk ən təbii, ən gözəl göbələklərdir. Bunu hər adama qismət olmur bunu yığmaq. Hər adama qismət olmur bunu görmək. Çok qəşəng bir mənzərə ilə rastlaşdıq. Təsadüfən son gəldi alımıza. Bunu qoyaq bura. Bu da belə. Bəzi çox yekələri çürüyüb. Ama bu balacalar, bu qonçalar çox qəşəng yeməli. Bu göbələri aparıb iftar süfrəsində pişirib yiyəcək. Çox dadlı, ləzzətli göbələklər. Prosto biz hazırlıksız gəlmişik. Paketimiz yoxdur. Gidip toparlayırıq bura. Şimdi ərazimiz genişdir, baxırıq, çoxdur. Kim mən istəsə, meyli çəksə, mənə yaza bilər. Allah'ın verdiği ruzu. Her adama da nasip olmur. Yatdığı yerdə sən kimsə durğuza gətir ki, gəl gedək. Gəl gedək. Şöyle. Bak. Hələ dalın davam edirik. Təbiətin boynunda. Diğerləri yağışdan sonra göbələklər çıxır. Bax, həmin söhbət ki, bax, yaxından çək buna qədər. Bunlar hamısı təbii göbələklərdir. Biz hazırlıksız gəlmişik. Bunların hamısı bir-bir. Buradan götür, bax. Bunu elə buradan qoparda şık eləyirik. Bax, onun özü ilə adama sakitçilik verir. Bak, biri de burada bitir. Bak. Şimdi bu da dalımda. Çok böyle. Bu kadar yığmışıq. Bak, bu da bizim böyük göbələklərimizdir. Baxın önce. Buna bak. Nerede var? Bu göbələyi yığmaq hər adama nə qismət olmur, nə də nəsib olmur. Biz hal-hazırda bu göbələkləri yığırıq. Hamısı. Buna deyirlər ruzi. Ruzi deyirlər. Yak bu topan çək. Buradan çək, yaxından çək. Gel buraya. Üstü göbələk ən yaxşı vaxtına. Göbələyi elə bir tutul vaxtına gəldim də. Elə bir ki, bu da. Elə bunu Allah qismət eləyir hamıya. Buna sən də bax. Yaxından çək. Bunun gözəlliyinə bax. Baba, əl bardağı otdan salsam o belə. Şık gəlir. Ya toğda. Oldu. Buna bax sən də. Qonçadır. Əsl göbələk babıdır. Bunlar məsləhətli göbələklər deyil. Yox, məsləhət. Bunlar bax, buna deyirlər iç göbələk. Məsəl üçün buna bax, bu bizimkindən. Buna bax. Bu gözəlliyə baxdın hə. Buna imişlidir qardaş, imişli. Öz də deyirlər ki, imişlinin təbiəti nə bilim belə. 11 iqlimin 9'u Azərbaycana düşür. Onun en çok imişliyə düşür. Dünyaya en kıymetli varlık güneşdir, onda en çoxsunu imişliyə salır Allah. Gör biz nə qədər dəyərli insanlarız. Gör Allah Teala bizə nə qədər dəyər verib.
Biz onda günün 9'u yemək kimi işləyək. Biz odlar yurduzlar. Buna bak. Bu harda bak. Harda hala gün çıxmır. Ya orada. Bak. Bir topa burada, bir top orada. Arası. Ama Evet. bizimkinden değil. Ben bakan kimi tanıyıram. Bu da. Bu da ondan değil. Ya tanıyırsın. Tanımayan adam olsa onu yığıb aparacaq, nə verəcək? İşləyəcək və zəhər verəcək.